Şamaxıda ağır yol qəzası baş verib, bu ailənin 3 üzvü həlak olub. Hadisə rayonun Göylər kəndi ərazisində qeydə alınıb. BMW markalı avtomobil idarə etmədən çıxaraq aşıb, nəticədə Ağsu rayon sakinləri olan sürücü 1965-ci il təvəllüdlü Mətiyev Xaləddin Fərhadoğlu, sərnişinlər 1970-ci il təvəllüdlü Mətiyev Sadiq Fərhadoğlu və 1994-cü il təvəllüdlü Fərhad Zadə Tural Xaləddin oğlu aldıqları müxtəlif dərəcəli bədən xəsarətlərindən dünyalarını dəyişiblər. Faktla bağlı araşdırma aparılır.